Rusiya-Ukrayna müharibəsinin 142-ci günündə tərəflər arasında atışmalar səngimək bilmir. Ukrayna Prezidenti Volodymyr Zelenski Vinitsa hücumunda ölənlərin sayının artdığını bildirib. Eləcə də ölkənin silahlı qüvvələrinin son sutkada baş verənlər haqqında açıqlaması var. Sujeti izləyək. Vinitsada 23 nəfərin ölümünə səbəb olan raket hücumu Rusiyanın Qaradənizdəki sualtı qayığından atılan kalibir qanatlı raketləri ilə həyata keçirilib. Ukrayna Prezidenti Volodymyr Zelenski ötən gün şəhəri dilən geniş miqyaslı avia hücuma münasibət bildirərkən təfərrüatları açıqlayıb. Onun sözlərinə görə onlarla yaşayış binası dağıdılıb. Bildirilib ki, Ukrayna hava hücumundan müdafiə qüvvələri Rusiyadan gələn 4 raketdən ikisini vurub. İtkin düşənlər var. Dünyanın heç bir ölkəsi hər gün şəhərləri və insan həyatını məhv etmək üçün qanatlı raketlərdən və raket artilleriyasından istifadə etməyə icazə vermir. Bizim Vinitsa şəhərinə cəmi bir raket hücumu nəticəsində 23 nəfər həlak olub. Dağıntıların təmizlənməsi hələ də davam edir. Onlarla insan itkin düşüb. Xəstəxanaya yerləşdirilənlər arasında ağır yaralılar var. Raketlərdən biri Neyromet tibb mərkəzini məhv edib. Binanın içərisində adamlar var idi. Bir də Dallas və ya Dresden'dəki tibb mərkəzinə raket hücumu edilsəydi, bunun adı necə olardı? Terror deyilmi? Vinitsada ölənlər arasında bir qız da var idi. Adı Liza'dı. Uşağın 4 yaşı var. Anasının vəziyyəti ağırdı. Bugün Vinitsa üzərində Kalibrin havaya qalxdığı gəminin komandası əmin olsun ki, həbsxana onları gözləyən ən yaxşı yerdir. Müharibənin 143-cü günündə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının sözçüsü Oleksandr Şputun cəbhədəki son vəziyyəti də açıqlayıb. Ukraynalı rəsminin sözlərinə görə Rusiya hazırda əsas səylərini Baxmut və Novopavlovsk istiqamətlərində cəmləşdirir. Düşmən öz varlığını nümayiş etdirmək üçün vaxtaşırı Çernigov və Sumu vilayətlərinin sərhədyanı rayonlarında qoşunlarımızın mövqeylərinə atəşə tutur. Slavyansk istiqamətində taktiki vəziyyəti yaxşılaşdırmağa və hücum əməliyyatlara keçirməyə çalışır. Rus ordusu Donetsk istiqamətində də təmas xətti boyunca Ukrayna müdafiə qüvvələrinin bölmələrini artilleriya və tanklardan atəşə tutmağa davam edir. Əsas səylərini Baxmut və Novopavlovsk istiqamətlərində cəmləşdirən Rusiya silahlı qüvvələri Kamyanka yaxınlığında hava hücumları həyata keçirsə də, müdafiəçilərimiz dəqiq atəşlə hücum cəhdini tez bir zamanda dəf ediblər. Bu arada Ukraynanın Fövqəladə Hallar Xidməti hava hücumundan sonra Nikolayevdə otel binasına ciddi ziyan dəydiyini göstərən videoda yayımlayıb.